ümumiyyətlə sözü tanınmış yazıçımız, nasir, şair Mahirə xanım Mahirə xanım həm də az sözlə çox məna ifadə etməyin mahir ustası. Bakıya yağışlar yağır, Qarabağda yağışlar yağır, zirvələrə qar yağır. Amma o yağışlar qarlar bizə tarixin zəfərlər və ət etmiş şəhətlərimizin izlərini aparmır. Bəli, tarix yaşanmır, yaşanmır. Amma zəfərlər qılıçla qazanılır, amma zəfərin yaşadanlar söz ustalarıdır. Mən Salidə xanımla yaşlar birində tanış olmuşam illər öncə. Açıq deyəm, insanlarla çox rastlaşmışam, amma kübarlıqla qətiyyətin, vətənpərvərliyin birləşdiyi bir insanlar, nadir insanlar belə rastlaşmamışam, az olur. Həm kübar olsun, həm qətiyyətli olsun, həm də bu qədər vətəndaşlıq duyğuları olsun. Salidə xanım Qarabağlıdır, Qubadlıdandır, Başaraqdandır, mənim qucaqladığım yerindən obanlandır həm də. Salidə xanım mənim də əvvəl-axır romanında yazıb, məqalə yazıb, təşəkkür edirəm. Bax, bu kitabın PDF-ini xahiş edirəm. PDF-i mən həlləcəklə oxumuram. Amma bu kitabda bir gözəl xüsusiyyət də var ki, yəqin siz ədəbiyyatçılar bilir, janr xüsusiyyətlərinə görə bunun belə bölünməsi, izah olunması, belə bir kitabı mən 3 dəfədə rastlaşıram və bu çox diqqət və qayğı tələb edilən bir işdir. Salidə xanım, yenə mən deyirəm, sizə çox təşəkkür edirəm. Öz şəxsi adımdan da bu qədər əziyyət çəkmişsiniz. Mən Qarabağ haqqında yazıları bu qədər əhatə edən bir ikinci əsərdə rastlaşmamışam. Mən bugün bu əsərə görə Profesor Salidə Şəripovaya təşəkkür edirəm. Çox sağ olun, sizə yaradıcılıq uğurları arzulayıram. Arzu edirəm ki, bizim Qarabağımızda sizin kitabların böyük təqdimatları keçirsiniz. Təşəkkür edirəm. Hər kəsi Zəfər Bayramı münasibətini təbrik edirəm.